kırmam tamamı. Kınama, kınama, ben yalnız kaldım. Vaxtınız xeyirli olsun, hörmətli, dəyərli seyircilərimiz. Çərçüşdən hər kəsə mərhaba. Bir daha Dədələr Yadigarı proqramını Türkman Eli televiziyonundan sizlərə sunuyoruz. Bugünkü proqramımızda bir taxım qiymətli səs sənatçıları müsəfirimiz var. Aramızda gənc səs sənatçılarımız da var. Ana maqamları və güzəl qəzəllər və xoriyyatlar və güzəl bəstələr. İnşallah hər şey gönlünüzə olur. Birinci armağanımız xoriyyatlarımızla başlıyoruz. Bizdən bir ana yetdi, bulandı, qana yetdi, qəlbindəki ataşı həyana yana yetdi. Bizdən bir qardaş yetdi, hər ki gözü yaş yetdi, onun için qahr yirəm, həbələ bələş yetdi. Bizdən bir bala yetdi, yanağı lala yetdi, səsini eşitmədik, bənzirdi lala yetdi. Bələ bala, qur beşik, bələ bala, bilbil təkin ötürü bizdə var bələ bala. Hörmətli, dəyərli seyircilərimiz, birinci səs sənatçımız, yaşı küçük, sənatı böyük. Bir gənc səs sənatçımız, o da küçük Murad Məhəmməd Nəccaroğlu, seyirciler için Pencuga maqamı okuyacak ve ona bağlı bir güzel beste ve en değerli vakitler sizlerin olsun.